Hakimiyyətdəki xalqa divan tutan cinayətkarlara, yaratmazlara biraz insan olun deyərdim. Ancaq onları çətin durumda qoymaq istəmirəm. Dediyim odur ki, siyasətçilərin millətin yanında olması gərəkdir. Toplumun dərdlərini dinləməli, xalqın dərdləri ilə dərdlənməlidirlər. Nə deyirdi dahi filosof Konfutsi? Ədalət qüt ulduzu kimidir. Öz yerində qalar. Hər şey onun ətrafında fırlanar. Xalq dövlətin təməl onurğa sütunudur. Dövlət bir ədalət və səadət ocağı olmalıdır. Ölkəyə işıq saçan insanları zülmətə atmaqdansa, onları dinləmək gərəkdir. Ölkənin bu günə qalmasının cavabdehləri bəzi qalstuklu siyasi həşəratlardır. Hə, şərat. Qandıqları bir şey var. Tənqid etdinmi? Hə, şərat. Öncələri dediyim kimi, ölkəmizdə demokratiyum elementi çatışmır. Biz jurnalistlər günümüzdə demokratiya üçün şərlənən insanları danışırıq. Yəni, hökumətimiz bizim diqqətimizi dustaqxanaların içinə həbs edib, başımızı qaldırıb dünyaya baxa bilmirik bu səbəbdən. Dəyərli dostlar, dünya suni zəka və kosmik əskəri sistemləri danışır. Yapın iqtidarda olduğu Azərbaycanda isə hər gün qəbilə təfəkkürlü məmurların talanlarına, milyonlarına şahid oluruq. 5-10 soyğunçu məmur adlanan oğru mafiyası birləşib 10 milyonlu xalqa zülm edir. Bir ovuc oyunbaz, yandaş məmur abad olsun deyə millətimizin həyatı bərbad oldu. İqtidarımız tarixin ən zülümkar dönəmlərini yaşatdı bu xalqa. Korrupsiya, məmur özbaşınalığı təkrarlandıqca təkrarlandı və toplumun öyrəşdirildiyi əmsal halına gəldi və əzbərləndi.